Hər kəsdən xahişimiz budur ki, xəbərə keçməmişdən öncə videonu like edin və videonu izləyərək fikirlərinizi bildirin. Günün ən son xəbərlərini izləmək üçün kanala abunə olun və bildiriş zingrovunu aktiv edin. Hər kəsə öncədən təşəkkürümüzü bildiririk. Dövlət Gömrük Komitəsi Azərbaycan-Rusiya sərhədində yük avtomobillərinin növbəsi ilə bağlı açıqlama yayıb. Qafqaz infoya daxil olan məlumatda bildirilir ki, son günlər ölkəmizin Rusiya Federasiyası ilə sərhəddə yerləşən Şimal Ərazi Baş Gömrük İdarəsinin Samur Gömrük postundan keçən yük nəqliyyat vasitələrinin sayında ciddi artım müşahidə olunur. Buna səbəb isə mövsümlə əlaqədar kənd təsərrüfatı məhsullarının ixracının eləcə də ölkəmizdən keçən tranzit yük nəqliyyat vasitələrinin sayının artmasıdır. Qeyd edək ki, Samur Gömrük postunun ixrac nəzarət xətti vasitəsilə gündəlik 250-300-ə qədər yük nəqliyyat vasitəsinin keçidi təmin edilir. Belə ki, mayın 27-sində 260, mayın 28-sində 278, mayın 29-unda isə 281 yük nəqliyyat vasitəsi qonşu ölkəyə yola salınıb. Bu gömrük postu vasitəsilə gündəlik həm ixrac, həm də idxal nəzarət xətləri üzrə 500, yəni ümumilikdə 1000 yük nəqliyyat vasitəsinin keçidini təmin etmək mümkündür. Lakin Rusiya tərəfində yerləşən gömrük keçid məntəqəsinin infrastrukturu bu sayda yük nəqliyyat vasitəsinin keçidini təmin etməyə imkan vermir. Sərhəd keçmə proseslərinin intensivliyinin artırılması məqsədilə ölkəmizin gömrük orqanları qarşı tərəfdəki həmkarları ilə mütəmadi olaraq müzakirələr aparır və sıxlığın aradan qaldırılması ilə bağlı müvafiq tədbirlər görülür. Onu da qeyd edək ki, Prezident İlham Əliyevin Xanaba gömrük postunda tikinti işləri ilə bağlı tədbirlər haqqında sərəncamına uyğun olaraq artıq Dövlət Gömrük Komitəsi bu istiqamətdə də müvafiq işlərə başlayıb. Tikinti işləri başa çatdıqdan sonra isə şimal istiqamətində yerləşən gömrük postlarındakı intensivlik tamamilə aradan qaldırılacaq. Hazırda Samur gömrük postu gücləndirilmiş iş rejimində fəaliyyət göstərir və yük nəqliyyat vasitələrinin sıxlığının aradan qaldırılması istiqamətində bütün zəruri addımlar atılır. Görülən tədbirlər nəticəsində yaxın günlərdə sıxlıqlar tamamilə aradan qaldırılacaq. Gömrük orqanlarının sərhəd keçmə proseslərinin sürətləndirilməsi istiqamətindəki səylərinə baxmayaraq bəzi media qurumlarının gömrük postunda yaranan sıxlıqları gömrük orqanlarının fəaliyyətsizlikləri ilə əlaqələndirməsi isə sadəcə təəssüf doğurur. Bakıda fəaliyyət göstərən Sədərək Ticarət Mərkəzində dezinfeksiya tədbirlərinə start verilib. Ticarət mərkəzinə sahibkar və satıcıların maskasız girişi qadağan edilib. Big Az xəbər verir ki, bu barədə trendə açıqlamasında Ticarət Mərkəzinin İdarə Heyəti Sədrinin müşaviri Mikail Qədimov deyib. Onun sözlərinə görə, Nazirlər Kabineti yanında operativ qərargahın tərəfindən ölkədə iri ticarət mərkəzlərinin fəaliyyətinin bərpasına icazə verilməsi barədə qərarından sonra qurumun idarə heyətinin toplantısı keçirilib. Toplantıda operativ qərargahın tapşırıq və tövsiyələri elan edilib. İdarə heyətinin sərdi Yusif Qədimovun tapşırığı ilə ticarət mərkəzinin bütün ərazilərində ciddi dezinfeksiya tədbirlərinə başlanılıb. Bazar rəhbərliyi bildirib ki, ticarət mərkəzi ərazisində operativ qərargahın bütün tapşırıq və tövsiyələrinə ciddi əməl edilməlidir. Tapşırıq verilib ki, ticarət mərkəzində bütün sahibkar və satıcılar əraziyə daxil olarkən tibbi maska və qoruyuculardan istifadə etməlidir. Sahibkar və satıcıların maskasız ticarət mərkəzinin ərazisinə daxil olması qadağan edilib. Bundan başqa gün ərzində mərkəzin nəzarət komissiyasının əməkdaşları mütəmadi olaraq bazar ərazisində monitorinqlər keçirəcək maskasız sahibkar və satıcılar tənbih olunacaq. Rəhbərliyin tapşırığı ilə ilkin olaraq 15 min ədəd ehtiyat maska alınıb. Nəzarət komissiyasının əməkdaşları bazar ərazisində gündəlik reydlər keçirəcək maskası olmayan sahibkar və satıcılara pulsuz maska paylanacaq. Mikail Qədimov bildirib ki, bazar ərazisində koronavirusdan qorunmaq üçün təlimat xarakterli lövhələr vurulub. Mərkəzin əməkdaşları gün ərzində bazar ərazisində müştərilərə sosial məsafəni qorumaq üçün tövsiyələr edəcək ticarət cərgələrində sıxlıq yaranmaması üçün lazım olan tədbirlər görüləcək. Xatırladaq ki, Nazirlər Kabineti yanında operativ qərargah ölkədə xüsusi karantin qaydalarının yumşaldılması ilə bağlı növbəti qərarını açıqlayıb. Qərara əsasən, mayın 31-i saat 00:00-dan etibarən ölkədə bütün iri ticarət mərkəzləri və malların fəaliyyəti bərpa olunur. Nazirlər Kabinetinin ötən gün qəbul etdiyi xüsusi karantin rejimində tənəffüs yollarını qoruyan, fərdi vasitələrdən istifadə tələbləri barədə qərarda maska taxmağın məcburi olduğu yerlər açıqlanıb. Big Az xəbər verir ki, bu yerlər sırasında ibadət yerlərinin də qeyd edilməsi yaxın zamanlarda ibadət yerlərinin açıla biləcəyi ilə bağlı sual doğurub. Məsələ ilə bağlı APA-ya açıqlama verən Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədov bildirib ki, metodiki göstərişlər həm açılan, həm də açılmayan yerlər üçün nəzərdə tutulur. Hər şey vəziyyətdən yoluxmanın səviyyəsindən asılıdır. İndiki mərhələdə ibadət yerlərinin açılması məsələsi yoxdur. Ümumiyyətlə qapalı yerlərdə kütləvi toplantıların olması məsələsi hələ ki yoxdur.
Restoran, kafe və çay evlərinin iş rejimində və istifadə qaydalarında bir sıra dəyişikliklər edilib. Big Astrain-də istinadən bildirir ki, Nazirlər Kabineti yanında operativ qərargahın yeni qərarına əsasən Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərlər və Abşeron rayonlarında fəaliyyət göstərən restoran, kafe və çay evləri iyunun 1-dən etibarən saat 08:00-dan 22:00-dək fəaliyyət göstərəcək. İş rejiminə dəyişiklik edilsə də bir sıra qadağalar qüvvədə qalıb. Belə ki, qəlyan avadanlıqlarından istifadə qadağası qüvvədədir. Restoran, kafe və çay evlərində 10 nəfərdən artıq toplaşmaqla kütləvi şənliklər məclislərin təşkili də qadağandır. Restoran, kafe və çay evlərindən xidmət isə ictimai yaşayış müəssisələrində koronavirus infeksiyasının profilaktikasına dair metodiki göstərişlər əsasında aparılacaq. Nazirlər Kabinetinin maskalarla bağlı yeni qərarından sonra restoran, kafe və çay evlərində də tibbi maskalardan istifadə də məcbur olub. Yeni qaydalara əsasən insanlar bu tipli qapalı məkanlarda olarkən mütləq maskadan istifadə etməlidir. Yalnız kafe və restoranlarda masa arxasında olarkən maskadan istifadə etməyə olar, bütün digər hallarda maskadan istifadə etmək lazımdır. İnsanlar restorandan çıxıb geri qayıtdıqdan sonra əllərini yumalıdılar. Kafe, restoranlarda və digər ictimai yaşayış müəssisələrində bu qaydalara nəzarət edəcək xüsusi şəxslər olacaq. Qaydaları pozanlar inzibati xətalar məcəlləsi ilə müəyyən edilmiş məsuliyyətə cəlb olunacaq. Maskadan istifadə etməməyə görə cərimənin miqdarı isə hələ ki müəyyənləşməyib. Qərar Milli Məclisdə müzakirə olunur, qəbul olunduqdan sonra maskadan istifadə etməyən şəxslər cərimə olunacaq. Mayın 30-da Mərkəzi Komanda məntəqəsində Müdafiə Naziri General Polkovnik Zakir Həsənov Azərbaycan ordusunun rəhbər heyəti ilə xidməti müşavirə keçirib. Müdafiə Nazirliyindən verilən məlumata görə nazir qeyd edib ki, Prezident İlham Əliyevin öz çıxışında ordu quruculuğu məsələsinə xüsusi önəm verməsi, ordumuzun istənilən vəzifəni icra edə biləcəyini vurğulaması Azərbaycan ordusunun döyüş qabiliyyətinə verilən ən yüksək qiymətdir və bu şəxsi heyətin mənəvi-psixoloji vəziyyətini, eləcə də döyüş əzmini daha da artırıb. Nazir bildirib ki, Silahlı Qüvvələrin Ali Baş Komandanının bu fikirləri ordunun komandir rəis heyəti üçün əmrdir və şəxsi heyət torpaqlarımızın azad olunması məqsədi ilə düşmənə bütün istiqamətlərdə sarsıdıcı zərbələr endirməyə hazır olmalıdır. Düşmən tərəfi anlamalıdır ki, bu dəfə görüləcək tədbirlər 2016-cı ilin aprelindən tam fərqli olacaq. Vurulacaq zərər isə ümumilikdə onun siyasi, iqtisadi və hərbi tənəzzülünə gətirib çıxaracaq. Bir neçə gün əvvəl sona çatmış geniş miqyaslı əməliyyat taktiki təlimlərinin nəticələrini yüksək qiymətləndirən Müdafiə Naziri əsas diqqətini şəxsi heyətin və hərbi idarə etmə orqanlarının peşəkarlıq səviyyəsinin artırılmasına, döyüş texnikasının və digər hərbi vasitələrin praktiki tətbiqinə yönəldiyini qeyd edib. O bildirib ki, təlimlərdə qoşunlar məqsədlərə tam nail olub, şəxsi heyət döyüş əməliyyatlarının aparılması üzrə praktiki təcrübə və vərdişlər əldə edib, eləcə də səhra şəraitində yüksək bacarıq nümayiş etdirib. General Polkovnik Zakir Həsənov təlim mərkəzlərində və poligonlarda səhra şəraitində şəxsi heyətlə keçirilən döyüş hazırlığı, praktiki atış və müxtəlif döyüş texnikalarının idarə olunması üzrə intensiv məşğələlərin keyfiyyətinin daha da artırılmasını tələb edib. Azərbaycan ordusunun uğurlarının təməlində duran amillərdən birinin də şəxsi heyətin ideoloji hazırlığının yüksək və mənəvi-psixoloji cəhətdən güclü olduğunu qeyd edən Müdafiə Naziri Ali Baş Komandanın tövsiyələrinə müvafiq olaraq bu istiqamətdə fəaliyyətlərin daha da genişləndirilməsi və təsirliyinin artırılmasının vacibliyini xüsusi vurğulayıb. Şəxsi heyətlə aparılan ideoloji işin müsbət nəticəsidir ki, düşmən və ona dəstək verən bəzi qüvvələr tərəfindən ordumuza qarşı aparılan kampaniyalar heç bir nəticə vermir və verməyəcək. Əminik ki, cənab prezidentin və dövlətin dəstəyi eyni zamanda vətənpərvər qüvvələrin səyi nəticəsində Azərbaycan əsgərinə qarşı yönələn düşmən niyyətlər ifşa olunacaq. Bu aksiyalarda iştirak edənlər qanun çərçivəsində məsuliyyətə cəlb olunacaqlar nazir bildirib. Müdafiə Naziri diqqətə çatdırıb ki, Azərbaycan Respublikasının prezidentinin yürütdüyü uğurlu xarici siyasət nəticəsində bugün Azərbaycan ordusunun hərbi texniki potensialı xeyli yüksəlib. Bölmələrimizin Türkiyə, Fransa, İspaniya, İtaliya, İsrail, Rusiya, Belarus və hərbi sənayesi inkişaf etmiş digər ölkələrdən müasir silah və hərbi texnikalar ilə mütəmadi olaraq təchiz edilməsi ordumuzun maddi-texniki təminat baxımından düşməndən xeyli üstün olduğunu nümayiş etdirir. Nazir müasir texniki vasitələrin tətbiqi ilə düşmən müdafiəsinin dərinliyində aktiv kəşfiyyat fəaliyyətinin davam etdirilməsi, döyüş növbətçiliyinin aparılması şəraitinin təkmilləşdirilməsi, şəxsi heyətin təhlükəsizliyinin təmin edilməsi, döyüş və səfərbərlik hazırlığının yüksəldilməsi, hərbi qulluqçuların tibbi təminatı və bir sıra digər məsələlərlə bağlı vəzifəli şəxslərə konkret göstərişlər verib. Bu ikinci dalğa deyil. Mən həmişə demişəm ki, ikinci dalğa söhbəti yoxdur. Xəstəlik artıb azala bilər. Bunu ölkənin baş infeksionisti Cəlal İsayev son günlər koronavirusun artım statistikasından danışarkən deyib.
O deyib ki, bu epidemiyanın gediş xüsusiyyətləri belədir. Bir gün çox olar, bir gün az, ikinci dalga isə odur ki, epidemiya sönür və birdən-birə qalxır. Əgər insanlar verilən tövsiyələrə əməl eləsələr, xəstələnmələrin sayı azalacaq, əməl etməsələr, yoluxanların sayında artım müşahidə olunacaq. Cəlal İsayev qeyd edib ki, xəstəliyin çoxalmasının Bakı ilə rayonların arasında məsafənin açılmasına hər hansı bir təsir olmaz. Hər halda bunlar operativ qərargah tərəfindən müəyyən edilir və qərar verilir. Etibar eləsək ki, insanlar qaydalara əməl edəcəklər, nəqliyyatda maska taxacaqlar, sosial məsafə saxlayacaqlar, o zaman icazə verilsin. Amma mən insanları o qədər də ümid bağlamıram. Hər şey gözümün qabağındadır. Heç kim sosial məsafə saxlamır, maska taxmır, laqeyd yanaşır. Rayonlardakı vəziyyət təhlil olunandan sonra bu qərarı vermək olar. Karantin rejiminin tələblərinə nəzarət ciddi olacaq. Belə ki, qoruyucu tibbi maskaların istifadəsi məcburi və mütləq olacaq. Report xəbər verir ki, bunu Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədov deyib. Onun sözlərinə görə bununla bağlı müvafiq qərar imzalanıb, qaydalara əməl etməyənlər cərimələnəcək. Sərbəstlik artdıqca məsuliyyət artacaq. Cəzalar artacaq və sərtləşəcək. Cəzanın miqdarı hələ dəqiqləşməyib. Məsələ ilə bağlı sənəd parlamentə təqdim olunacaq. Cərimələrdən qaçmaq mümkün olmayacaq. Hökumət rəsmisi qeyd edib ki, hansı rayonda yoluxma artsa həmin bölgənin qapadılması və orada daha güclü karantin rejiminin tətbiqi mümkündür. Sərbəstlik və yumşalma artıqca yoluxanların sayı artır. Bu fonda şadlıq saraylarının fəaliyyətə başlaması toyların təşkili problemi görünür. Big az xəbər verir ki, bu fikirləri Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədov Nazirlər Kabineti yanında operativ qərargahın bugün keçirilən briefingində deyib. Hər şey yoluxmanın sayından və sosial məsuliyyətdən asılıdır. Bəlkə də yoluxmalar artmasaydı daha da geniş yumşalmalara getmək olardı o bildirib. İyunun 8-də Bakıdan New York'dakı John Kennedy Beynəlxalq Hava Limanına bir dəfəli uçuş başlatacaq. Oxu24.com-un xəbərinə görə bu barədə ABŞ-ın Azərbaycandakı səfirliyi məlumat yayıb. Səfirlik bildirib ki, uçuş üçün biletlərin ödənişləri onlayn qaydada olacaq. Məlumat üçün bildirək ki, bu uçuşda Azərbaycandakı ABŞ vətəndaşlarına və ABŞ-ın qanuni daimi sakinlərinə üstünlük verir, səfirlik qeyd edib. ABŞ-a uçacaq sərnişinlər ad və soyadları, doğum tarixi, pasport nömrəsi, pasportun son bitmə tarixi ilə bağlı məlumatlar. Eləcə də pasportun elektron nüsxəsini, Green Card sahibləri isə sənədlərinin elektron nüsxəsini, elektron poçt adresi və əlaqə nömrələrini Bakı Açıq Strategiyov elektron poçt ünvanına göndərməlidirlər.